Qarşıdakı dəqiqələrini Azərbaycan televiziyasının ekranı qarşısında keçirməyə tələsən tamaşaçılarımız xoş gördü sizi. Bəli, bugün Azərbaycan televiziyası 65, mədəniyyət kanalı isə 10 yaşını qeyd edir. Və bilirik ki, bugün bu əlamətdar gündə bizi sevən hər bir tamaşaçımız ekran qarşısındadır. Odur ki, bu bayram münasibəti ilə həm özümüzü, həm də sizi təbrik edirik. Və bayram verilişimizə start verdik. İlk musiqimiz... Çox istedadlı olan gənclər Cəfərlinski qrupunun ifasından gəldi. Sabahınız xeyir, xoş gəlmişsiniz. Və əlbəttə ki, bizim daimi olaraq verilişlərimizdə iştirak edirsiniz. Öz yeni ifalarınızı təqdim edirsiniz. Odur ki, siz də Azərbaycan televiziyası ailəsinin bir üzvüsünüz və bu münasibətlə təbrik edirik sizi. Əziz tamaşaçılarımız, televiziya böyük bir... Mistikadır, böyük bir sehirdir. Və bugün də mənim qonaqlarım, daha doğrusu onlara qonaq demək olmaz, mənim müsahiblərim bu sehrin cazibəsinə düşüb həyatlarını televiziya ilə bağlayan bizim gözəl əməkdaşlarımızdır. Onları sizə təqdim edirəm. Əslində, əlavə təqdimata elə bir ehtiyac yoxdur. Amma hər bir halda söyləyim ki, bugün mənim müsahiblərim, milyonların sevimlisi, sevimli diktorumuz, xalq artistimiz Həqiqət xanım Əsgərzadəm. Hoş gəlmişsiniz Həqiqət xanım. Və o daha çox kameranın arxasında qalır. Amma onun gördüyü işlər hamı tərəfindən sevilir və çox az hallarda da onun özünü ekranda görürsünüz. Beləliklə, bizim sevimli teleoperatorımız bütün həyatını Azərbaycan televiziyası ilə bağlamış əməkdar mədəniyyət işçisi Eldar Məmmədovu salamlayıram. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Xoş gəlmişsiniz Eldar. Bayramımız mübarək. Bayramımız mübarək söyləyirik. Necəsiniz, necə hiss edirsiniz bayram günü özünüzü? Əla. Biz bu bayramı həmişə gözləyirik. Amma bu ilki bayramımız çox əlamətdardır. 65 yaşlı televiziyamızın tamam olur. Mənim isə bu Azərbaycan dövlət televiziyasında işləməyimin 55 yaşı tamam olur. Mən ikili bayram keçirirəm. Təbrik edirəm. Yəni, mən bütün tamaşaçılarımızı təbrik edirəm bu bayram münasibəti ilə. Çünki tamaşaçılarımız olmasa, biz də olmazdıq. Biz onlar üçün işləyirik. Mədəniyyət kanalının işçilərini təbrik edirəm bu münasibətlə. Yəni, bütün kollektivimizi təbrik edirəm. Eldar da məndən bir az çox Azərbaycan televiziyasında 2 il çox çalışır. Eldarın da yəqin ki, sözü var. Buyurun, Eldarım. Çox sağ olun. Yəni, bayaq Həqiqət xanım dediyi kimi, bizim bir yerdə ikimizin stajı Hindi hesabladım. Çıxır 112 il, maşallah. Doğrudan da biz laf cavan uşaqlar idi, cavan adam idi. Mənim yadıma gəlir, onun... Birinci gün kamera qarşısında o konkurs deyirləri, müsabiqə vaxtı kamera qarşısında əyləşməyə mənim yadımdadır. Kamera arxasında onda mən deyəmişdim, cavan operator idi. O gün mənim yadımdadır. Neçə yaşınız vardı onda? Mənim 21. Mənim 20. Hədələ, 21 yaşım var. O gün mənim yadımdadır. 1966-cı il. Ona görə... Görün, neçə il ki, sibisindən, amma yenə də şükür Allah bilinlər, yenə də biz bir yerdəyik. Mən də fürsətdən istifadə edib, elə Həqiqət xanımın simasında, mən bütün Azərbaycan televiziyasında hal-hazırda evdə oturub bizə baxanlara, artıq işləməyənlərə, artıq burada ömürlərini, günlərini burada keçirmiş insanlara, hamısının adını yadıma sala bilmərəm, çünki belə ad deyəndə kimisə adı yaddan çıxır, sonra o, Kimisə xətrinə deyə bilər. Onların hamısını mən də təbrik edirəm. Onların hamısı can sağlığı. Və arzu edirəm,
uzun illər elə televiziyamızı izləsinlər, xoş xatirələrini yaddarına salsınlar. Yəqin ki, xoş xatirələri çox olar. Bəli, əlbəttə bu xatirələrdən biz bugün danışacağıq. Həqiqət xanım, biz, bizim nəsil və bizdən öncə gələnlər sizin, Roza xanımın, Şəqiyə xanımın, Ofeliya xanımın, Tamilla xanımın, bəli, Tamilla xanımın, Rafiq müəllimin, Allah ona rəhmət eləsin. Davud, Hicran, Sabir. Bəli, və onların səsinin, intellektinin sehrinə düşüb gəldik televiziyaya. Bəs necə oldu ki, siz gəldiniz? Sadəcə televiziyaya baxırdım. Bir də gördüm ki, elan. Onda bilirsiniz, diktor çıxıb elan oxumurdu. Yazılı elan getdi ki, Azərbaycan televiziyasına diktor tələb olunur. Mən də Axundov adına Dillər İnstitutunun 4-cü kursunda İngilis Dili Fakültəsində oxuyurdum. Rəfiqəmi götürdüm, gəldim Azərbaycan televiziyasına. Onda proqram redaktoru Məmmədəli Zülfüqarov idi. Allah rəhmət eləsin, bəli. Çox gözəl insan idi, dəyərli ziyalımız idi. Bəli, bəli. Girdim, adımı, familiyamı yazdılar. Çıxanda mən çox utancaq idim Nəcibə. Mən institutda da utancaq idim, evdə də. Adımı yazdı, çıxanda qayıtdım, dedim ki, bilirsiniz, əgər bura tanışlıqla götürürlərsə, biz gəlməyik. Məmməd Əli müəllim qayıtdı, dedi ki, sən gəl. Aha. Mən də gəldim və keçdim. O vaxtı mən bu operatorları tanımırdım. Bir cavan oğlan dayanmışdı kamera arxasında. Bizim xalq artisti, sevimli aktrisamız Leyla Bədirbəylinin oğlu Elxan Cavanşirov idi operator. Eldar da orada idi. Mən pult isə yuxarıda idi. İndi birinci dəfə gəlmişik, bilmirəm, səs gəlir. Oradan deyirlər ki, zəhmət olmasa şeir deyin, mən nə bilim, tekst oxuyun. Mən də belə baxıram, belə baxıram. Hə, şeir dedim, tekst oxudum. Çıxanda həmin o Elxan mənə qayıdır, deyir ki, siz keçdiniz. Aha. Yuxarıda yəqin ki, danışıblar. Yuxarıda da bizim xalq şairimiz, o vaxtlar Azərbaycan televiziyasının sədr müavini Nəbi Xəzri idi. Demək olar ki, Nəbi müəllimin ilk dəfədən bəyənildi. Xeyir duası ilə mən Azərbaycan televiziyasına gəldim. Çox gözəl. Eldar müəllim isə rəssam olmaq istəyib. Mənim xatirimdədir. Elə, Eldar müəllim. Danışmış, bəli. Amma sonra isə yolu Azərbaycan televiziyasından keçib. Eldar müəllim, siz necə xarakterizə eləyərdiniz o vaxtları? Bax, necə oldu? Gəldiniz, belə böyük bir kollektivdə çalışmağa başladınız. Yəni, mən uşaq idim, 2 yaşım vardı, 10 yaşım vardı. Orada axırda ki, elan edirdilər. Ver, görün, nə yəni. Nə istəyə olub məndə. Deməli, verilişin rejissoru filan kəs, rəssamı filan kəs, operatorları filan kəs. Məhz operatorları deyəndə məndə hansısa bir şey olur, mən də istəyirəm, operator. Və əlbəttə ki, elə bayaq o rəssamlıq məsələsi düşdü, o sual oldu. Alınmadı, özüm getmədim. Yəni, sənədlərimi də vermişdim, sənədlərimi qəbul da olunur. Qalmışım da imtihanı getmək, oradan da keçəcəkdim. Getmədim, imtihanı getmədim. Və çox qəribədir, deyir... Hər bir halda vizuallıq həmişə sizi, bəli, diqqətinizi cəlb edir. Çünki hər bir sənət vizuallıqla bağlıdır. Axır gəldi, çıxdı, yəni ki, nədir, deyir, niyyətin ara mənzilini olaraq. Necə o cavan uşaq vaxtı fikrimdə vardı, elə də oldu. Bura gəldim, işıqçı idim mən. Gəldim, işıqçı vəzifəsinə, gəldim, adam az idi, çox az idi. İndikindən, bəlkə bir 3-4 dəfə az idi adam. Təsəvvür edin ki, operatorlar qrupunda telə, kino, operator, hamısı bir yerdə, hamısı bir 25 nəfər adam vardı. İndi maşallah 100-dən yuxardı. Yəni, bir az işlədim, işıqçı işlədim və o vaxtı operator qrupasına keçməyə, bəlkə də haradasa böyük bir idarəyə qeyib işə düzələməkdən çətin idi. Bəli. Haradasa bir il yarımdan sonra
En cavan operatör oldum ben buranın. Ve gençliğiniz, həmin o sizin televiziyaya ilk gelişiniz ve Eldar müəllim burada çalışması. Dediniz ki, Eldar müəllim artık həmin vaxtda operatör kimi kameranın arkasındaydı. Hansı maraqlı xatirələr var o vaxtlardan? Yəqin ki, televiziya, belə bir məkan, tanınmış sima. Məsələn, Eldar müəllim kimi gənc oğlanlar çalışan orada. Eldar müəllim, belə xanıma vurulmamaq mümkün deyil. Məsələ bunda ki, mən bilirəm, axı gəlb hala çıxacaq söhbət. Deməli, Eldar müəllimi özündən də yaraşıqlı, özündən də yaxşı bir yaxın dostu var idi. Aha. Və indiki, hindi, və indiki Həqiqət xanımın yoldaşı mübariz. Əsgərzadır. Həmin oğlan mənim dostum idi və yəni deyək ki, Azərbaycan televiziyasının rejissoru. Rejissoru. Əvvəllər təbliğat redaksiyasında işləyirdi. Sonra xəbərlər redaksiyasında və xəbərlər informasiya proqramının baş rejissoru idi. Sən mənim fikrimi çaşdırırsan, bilə-bilə ki, mən deməyim. Yəni ki, necə oldu? O vaxtı o ezamiyyətlər olurdu, nasıl olurdu? Harası gedəndə, yenə deyirəm də, biz Sovetskidə yaşıyoruz, gəlib şəhər qapısına, Eldar, çağırırdı məni. Mən gedirəm, Eldar, ezamiyyətlər, sən onu yola sal, uzaqda olurum. Mən də aparırdım, avtobusa oturdurdum, onda razində olurdum. Elektriçka. Da, elektriçka, aparıb yola salırdım, oturdurdum. Ki daha tapşırıb da mənə olmaz axı dostluq belə olmaz. Çox gözəl. Və Eldar müəllim özü də ailə həyatı qurdu Elmira xanımla. Azərbaycan televiziyasında uzun illər çiyin-çiyinə çalışdılar və onların evladları da yollarını elə televiziyadan saldı. Bugün Sevda xanım bizim çox gözəl rejissorlarımızdan biridir. Seyranın da yolu televiziyadan müəyyən bir müddət bəli keçdi. Ümumiyyətlə Eldar müəllim deyirlər ki, televiziyada qurulan ailələr uğurlu ailələr olur. Çünki ən azından televiziyada işləyən insanlar ancaq bir-birlərini başa düşə bilirlər. Düzdür. Çünki televiziyada işləyən bir insan ancaq televiziyada işləyən bir insanı başa düşə bilər. Ümumiyyətlə, mən bu sözün cavabını ona deyərdim ki, necə ola bilər ki, bir yerdə işləyib, bütün o mətbəxi bilə-bilə bir-birini başa düşməyəsin? Bəli. Bilirsən, bilirsiniz. Bilirsən, mən nə deyirsən? Bəli, bəli. Nəcibə bilirsiniz, elə günlər olub ki, biz bu televiziyada səhərə qədər qalmışıq. Olub, çox olub. Çəkilişlərdə. Bir gün biz bayram verilişi çəkirdik Dağüstü Parkından. Demək olar ki, səhərə qədər biz orada çəkiliş aparırdıq. Yəni, mən səhərə yaxın gəldim. Özdə bizim rəhmətlik Tariyel Vəliyev xoşlayırdı ki, bir neçə dubl çəksin. Düz demirəm. Bizim Pərviz Həsənov kimi. Bir neçə dubl çəksin. Ona görə demək olar ki, səhərə yaxın biz evə gəlib çıxırdıq. Mübariz də məni aşağıda gözləyirdi. Görünə gözəl şəkillər. Bəli. Mən düşünürəm ki, madem ki biz illər öncəni xatırladıq, bu dəqiqələrdə bizim çox sevdiyimiz, milyonların sevdiyi bizim sənətkarımız, əməkdar artistimiz, Azərbaycan Teleradiosunun solisti, bəli, Teymur müəllim, Teymur Əmrahı dəvət eləsək studiyaya yerinə düşər. Teymur müəllimin hər ifası bir ustad dərsidir. Bir məktəbdir və çox sevirəm Teymur müəllimi və fikirləşdim ki, bu bayram günündə gözəl ifalarını bizə təqdim eləsə, bayramımıza elə bayram qatılar. Biz də şadıq ki... Teymur, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Nəcibə, biz də şadıq ki, Eldarla məhz bizi dəvət etdiyiniz verilişə Teymur Əmrahı dəvət etdiniz. Çünki onun sənətinə böyük hörmətimiz var. Səhər bu baxçadan keçmişsən
soruşursan, neden bildim bunu ben? Çiçeklerin nefesinde, saçlarının kokusu, nergislerin kumarında, gözlerinin yukusu. Kuşların nağmesinde sesinin ahengi var. Çınarların duruşunda bedeninin gameti, güneşin zerresinde kalbinin harareti. Lalenin leçeğinde dudağının rengi var. Senin buradan geçtiğini onlar bana verdi haber. Senin buradan geçtiğini onlar bana verdi haber. Mahnı bizi çok uzaklara apardı. Eldar müəllim hatta hatırladı ki, Gülağa birinci Gülağa rəhməti yoxmuşdu. İfa studiyada oxuduğu vaxtı birinci dəfə yadımızdadır. Onda böyük bir ansambl qurulmurdu. Görürsən, rəyəldə kimsə otururdu. Sonra Gülağanın bir mahnısı var. Onu gecə burada bir imitasiya elədilər. Hansı mahnıydı o? Sən mənim, sən mən sənim. Aha, bəli. Gül, gözəl. Bax onu, deməli, axşam vaxtı rəyacat qoyuldu studiyada. Sözləri Zeynal Cabbarzadə. Səhv eləmirəm səhv. Onun idi, musiqisi Tofiq Quliyev. Deməli, rejissorluğu da eləyirdi. Rejissoru da Rauf Mərim. Rauf Kazmovski. Bunu necə quraq? Rəyəli qoydular, rəyəli də oturdu şey. Çaldı biraz. Bəs bunun sözləri, yox. Əvvəl Zeynal Cabbarzadə sözləri gətirdi. Və buna musiqini, yəni ki, elə orada, elə qurmuşlar ki, yəni ki, elə orada Tofiq müəllim rəhmətli, belə yığdı, bəs bunu, bəs bunu kim yaxşı oxuyar, dedilər, Gülağanın şey, zəng eləyək gəlsin. Gülağa gəldi və başladılar, oxudular, yəni mahnı, bax, elə necə yaranıb, mən, bax, onu görmüşdüm. Özü də onu, videonun yox. Plönkə ilə çəkmişdə. Mən plönkəsində və mən onda hələ iş operator deyildim. İşıqçı işləyirdim. Bu mahnı yazılandı. Haradasa 65-ci ildə də bax belə. Onda video yox idi. Eldar müəllim, Azərbaycan tamaşaçısı sizi Azərbaycan televiziyasında çəkilən onlarla teletamaşadan həm də sizin imzanızı
tanıyır və mən özüm də televiziyaya yeni gələndə, haradasa 25 il, 26 il bundan öncə maşallah. İlk dəfə gəlib Fatihlərin divanı idi, səhv eləmirəmsə. Bəli, Fatihlərin divanı. Bəli, Qarabağ studiyasında. Daha çox o hissədə çəkilirdi, bəli, xatırlayıram. Və orada o ruhlar dünyasını vermək üçün siz o tüstüdən istifadə elədiniz. Bu sizin təqdimat, sizin fikriniz idi. Və bizim xalq artisti, çox sevdiyimiz rejissor Ramiz Həsənov oğlunun oradakı o bütün kollektivin, bütün yaradıcı insanların işinə diqqəti və onlarla hesablaşması və sizinlə onun mükalimələri, söhbətləri, bu mənim bugünkü kimi yadımdadır. Həmin bax bu studiyada çəkilib və o tamaşa başlayanda mən biraz ehtiyat elədim ki, ayıramış, mənim bir gəlki biraz darıxdırıcı olacaq. Dedi ki, onu bir beləmək var, mən də ona inanıram, bilirəm ki, heç var ola bilməz ki belə. Bir sual da elədim də soruşdum. Bəli. Bir gün, iki gün, üç gün artıq gördüm, yox. Bu çox gözəl anlıyordur ki, rəhmətli Fuad Poladov baş... Rolda oynurdu, bəli, Əmir Teymur oynurdu. Gözəl orada ifadə edirdi. Yəni orada mənim doğrudan da quruluşçu operator kimi tapdığım bir çox fənlər, işlər biraz təvazukarlıqdan kənar olmasın. İndi də mənə, məsəl üçün, mən ona fəxrlə baxıram, utanmadan baxıram. Mənim 50-dən yuxarı tamaşam var, amma məsəl filmim var. Amma hər əsində mən nəsə tapıram, bunu da göstərəm. Yəni, onu mən tapıram. Adi tamaşaçı, belə sitabı tamaşaçı tapıram. Heç buranın işçiləri də çox sonra tapa bilməz ki, burada Eldar nədə? Amma mən onu özümdə tapıram. Tapıram və kəş mən bunu vaxt olaydı, imkanlı idi. Amma Fatihlərin divanı, başdan ayağınca mən utanmadan baxıram. Və Fatihlərin divanı da o əsərlərdən, o sənət əsərlərindəndir ki, bir nəfəsi olaraq baxırsan. Bir qoy bir sözlə deyim. Mən indiki operatorlara bir tövsiyəm var. Ancaq texnika ilə məşğul olmasınlar. Hər hansı birini saxlayırsan, o kameranı söksün, təzdən yıxsın. Uşaqlar, o sizə lazımdır 30%. 70% lazımdır yaradıcılıq. Yaradıcılıq lazımdır ki, baxmaq, bax burada bu xarakterdə nə qurmaq, necə qurmaq, hansı rakursu qurmaq, hansı işini qurmaq. Mən arzu edirəm, mən gənc dostlarımı, mən onların hamısını çox istəyirəm, onlar da mənim xətrimi çox istəyir. Yəni, heç kim pis bunu qabul eləməz. Mən sizə tövsiyəm budur. Texnikanı bilməlisiniz. Amma texnikanın öz texniki var, öz mühəndisi var, hamısı var. Biraz... Onun necə qurulmağına fikir verir. Həqiqət xanım, madam ki, indiki dövrə gəldi Eldar müəllim. Baxın, deyirlər ki, zaman biz insanlardan bir addım öncə gedir. Bax, bu sürət, bu ritim Azərbaycan televiziyasının bugünkü işində, fəaliyyətində necə öz əksini tapır? Azərbaycan televiziyası tamam dəyişib. Büsbütün dəyişib, özü də cavanlaşıb. Bizim işlədiyimiz vaxtlar... Belə texnika olsaydı, mən həmişə deyirəm ki, belə şərait bizim üçün yaradılsaydı, görün nə gözəl tamaşalar, verilişlər eləyərdik. Amma ona baxmayaraq, indiyə qədər o vaxtlar çəkilmiş tamaşalar, verilişlər hamı indi tamaşaçılar tərəfindən çox böyük rəğbətlə qarşılanır. Çünki biz öz sənətimizi sevib gəlmişik bura. Öz sənətimizi sevmişik və ona görə bütün həyatımızı demək olar ki, Azərbaycan televiziyasına bağlamışıq. Ona görə belə gözəl verilişlərimiz var o vaxtlar. İndi də çox gənclərdən mən şəxsən razıyam. Kiməsə nöqsan tutum, eləyim, məndə elə şeylər yoxdur. Çalışırlar, yox. Yaxşı mənə. Yox, onlar... İndiki gənclər Azərbaycan televiziyasında çalışırlar. Çox gözəl jurnalistlərimiz, çox gözəl aparıcılarımız var. Hər bir şərait yaradılıb, işləyib. Məni sevindirən bir balaca, məni də elə Ramiz Həsənovun bayaq adını çəkdiniz. Ramizi də biz, yəni, bütün, 40 neçə ildir Ramizlə, bütün tamaşalar, filmlər, demək olar ki, çox əksəriyyətim mən çəkmişəm. Neçə vaxtı bu tamaşa filmlər diyanmışdı ki, bu heç kimə artıq bəlkə də lazımdır. Çox böyük səhvdir. Çünki əgər lazım deyilsə, bax, indi inşallah Noruz bayramı gələcək. Görün, nə qədər bizim tamaşalar göstəriləcək. Az şəriflər, oradan-buradan, qatarda, nə-nə-nə, hamısı göstəriləcək.
Ve hindi bizi biraz sevindiren diyenlerdeki yani canlandıran hele bizi yaşlı adamlar Ramzi yani. Yani ki bizim teze gelen cavan sədrimiz yaşıl ışık verip. Yaşıl ışık verip ki bizim çektiğimiz tamaşaları heç bir televiziya eləməyib və elə edə bilmir. Bu heç kim inciməsin mənim, mən düzüm deyirəm. Yani bizim tamaşalarımızı ona göre eləmək lazımdır. Mən arzu edirəm, hamımızdaki elə bir işler görəsiniz ki, vaxt gedir, çox tez də gedir. Haçansa illər keçəndən sonra siz də hamımız öz işlərinizə efirdə baxıb fəxr eləyəsiniz. Bax, bunu yani ki, eləmək olar. Mən də aparıcılara bir tövsiyə demək istərdim. Yəni, sənətinizi sevin. Sevin ki, biz necə işləmişik, indi yadda qalmışıq, siz də elə yadda qalasınız. Sənət sevgisi olmalı, mütləq. Çox sağ olun, biz sizə təşəkkür edirik bir daha bayram münasibəti ilə hər ikinizi təbrik edirik. Çox sağ olun. Biz de bütün tamaşaçılarımızı Azərbaycan Televiziyasının 65 Mədəniyyət kanalının 10 illiyi münasibetiyle ürəkdən təbrik edirik. Ve elbette ki bugün bizim növbəti bir musiqimiz olacak ve Teymur müəllimin növbəti ifasını biz bu dəqiqələrdə istəyəcəyik. Ama sizinle ise müvəqqəti olarak sağollaşırıq. Teymur müəllim, buyurun səhnəyə, sizden daha bir ifa rica edəcəyik. Açar dünya güle, aleme nur töküle, sen yadıma düşende. Gül açar dünya güle, aleme nur töküle, sen yadıma düşende. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya, bir dünyamı kavuşar, dünyamı kavuşar. Sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar. Şefek yer düz dünya, bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Gönlüm sənə yetər, kaş səsim sənə çatar, sən yadıma düşəndə. Kaş önüm sənə yetər, kaş səsim sənə çatar, sən yadıma düşəndə. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyatda, sevmək üçün həyatda. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar, şəfəq geyər düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar, sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar, şəfəq geyər düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar, sevinç dolu yüz dünya. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyata, sevmək üçün həyata. Mən təzədən gələrəm, gələrəm,
sevmek için hayata, sevmek için hayata. Gün olur gündüz olur gündüz olan, şefek geyer düz dünya. Bir dünya mı komşular, dünya mı komşular, sevinç dolu yüz dünya. Gün olur gündüz olur gündüz olan, şefek geyer düz dünya. Bir dünya mı komşular, dünya mı komşular, sevinç dolu yüz dünya. Yeniden gelmeye değer, ha, yeniden değer. Sevmeye için değer. Değer. Gelişimiz devam ediyor aziz tamaşaçılar ve ben artık növbətin sahibləri studiyaya dəvət etməliyim. Aslında onlarla söhbətdə bir qədər də ehtiyatlı olmalıyam. Çünkü onlar ikisi de ixtisasca jurnalistdir. Müəyyən müddətdir ki, jurnalistikadadılar ve televiziyadadılar. Bilmək olmaz, bir de baxıb gördüm ki, onlar məni, mən onlar yox, onlar məni sual yaxşını. Qərq etdilər. Beləliklə, qələminə, istedadına çox hörmət etdiyim, istedadlı telejurnalist, mənim tələbə yoldaşım Güldəstə Nəsib və televiziyanın bugünkü gənclərini təmsil edən çox istedadlı bizim ASTV Xəbərin aparıcısı, İdman TV-nin xəbər aparıcısı və futbol şərhçisi Tural Məmmətli. Hoş gelmişsiniz. Sağ olun, hoş geldik. Bugün bizimle birgəsiz, benim müsahibim sizə. Bayramınız mübarək. Biz teşekkür ederiz dəvətə görə. Əlbəttə ki, belə insanların əhatəsində olmaq, təcrübəli şəxsin əhatəsində olmaq bizim için de çok büyük fəxirdir. Və bayramımız mübarək. Bayramımız mübarək. Sizin əlbəttə var. Və əziz tamaşaçılar, deyirlər ki, İgidin səsini eşit, üzünü görmə. Güldəstə xanım müəyyən müddətdir ki, Azərbaycan televiziyasında Zəmanə verilişinin müəllifidir, aparıcısıdır. Eyni zamanda Danışan Məktublar verilişinin də aparıcısıdır. Uzun illərdir televiziyada çalışmasına baxmayaraq, nəhayət ki, onun simasını tamaşaçılar artıq ekrandan görürlər. Güldəstə xanım, bu necə olur? Televiziyada çalışmaq istəyirsən? Mənim yadımdadır ki, Güldəstə xanım... Mən niyə, xanım niyə deyirəm sənə? Demədim. Və Güldəstə, bu necə olur ki, televiziyada... İşləyirsən, amma istəyirsən ki, kamera arxasında qalasın. Əvvəl onu deyim ki, televiziya çox böyük cazibə qüvvəsi var televiziyanın. Yəni, onun sehrinə bir dəfə qapıldınsa, o sehirdən qurtula bilmirsən. Amma nə qəribədir ki, mən heç vaxt televiziya jurnalisti olmaq istəməmişim. Bir təsadüf nəticəsində gəlmişəm. Müsabiqə elan olunmuşdu və mən müsabiqədən keçdim. Müsabiqəni kifayət qədər... ciddi televiziya sahəsində xeyli təcrübəsi olan adamlar oturmuşdular o müsabiqədə və heç özüm də bilməm necə oldu, qəbul elədilər, bəyəndilər məni. Və o vaxtdan taleyimi televiziyayla bağladım. Və televiziya elə bir yerdir ki, orada sənin mütləq bir müəllimin olmalıdır. Hamının müəllimi var televiziyada. Çünki burada öz-özünə heç nə öyrənə bilmirsən. Mütləq kimdənsə nəsə öyrənməlisən. Və mənim də televiziyada müəllimlərim var, onlardan Nərgiz xanımın adını çəkmək istəyirəm. Nərgiz Cəlilova mənim televiziyaya gəlməyimdə çox böyük rol oynayıb və sonra da püxtələşməyimdə çox mənə kömək eləyib, dəstək göstərib. Ona görə buradan ona təşəkkür eləmək istəyirəm, onu da bayramı təbrik eləmək istəyirəm. Amma televiziyada mən uzun illər kadr arxasında qalmışam, yəni bunu öz arzumla eləmişəm. Bəli, mən elə... Ondan dolayısı söylədim bu sualı. Bəli, mən heç vaxt efirə can atmamışam, heç vaxt göz önündə olmağa can atmamışam. Son bir ildə mən öz layihəmi təqdim elədim və qəbul olundu. Əslində, bunu da başlayanda fikirləşirdim ki, hamısını kadr arxası oxuyacam, bütün mətni kadr arxası oxuyacam, amma belə təklif olundu ki, arada görünmək lazımdır, aparıcı kimi demək lazımdır bəzi hissələri. Və beləliklə də mənim efir həyatım başladı, belə deyək. Çox gözəl, çox uğurlu layihədir və sevə-sevə izlədiyim bir layihədir. Tamaşaçı bu sənədli, xronikal, bu faktoloji, bu məlumatları qısa müddət ərzində, 30 dəqiqədir səhv eləmişsə verilişin həcmi, bəli, ətraflı olaraq bu məlumatları götürür. Və əlbəttə ki, Tural. Tural
Azərbaycan televiziyasına gələndə, daha doğrusu İdman TV-yə gələndə gözümüzün önündə tüxtələşdi, gözümüzün önündə bugünkü səviyyəyə gəlib çatdı, peşəkarlaşdı. Mən xatırlayıram, biz Azərbaycan televiziyasının Güldəsə xanımla birgə biz səhər verilişində çalışırdıq və idman aparıcısı olaraq Tural, İsmail, Ramiz, adını çəkə bilmədiyim, unutduğum digər gənclər məni bağışlasınlar. Nurlan vardı orada, Fuat var idi və s. və ilaxır və onun sırasında Tural da var idi. Və sənin ilk efir o günlərin, o bizim gözümüzün qabağında oldu Tural. Amma sənin jurnalistikaya gəlməyin, sən özün necə düşündün? Çünki mən müəyyən qədər sənin xarakterinə bələdəm və bilirəm ki, çox özünə tənqidi və eyni zamanda özüm özümü sübut edəcəyəm deyən bir gənclərdənsən. Və əslində yeni sən gələndə İdman TV biz səni bizim çox dəyərli jurnalistimiz Telman müəllim nəzərlinin evladı kimi tanıyırdıq. Telman müəllimin oğlu deyirdi. Amma bugün artıq Tural Məmmətli deyərək sən tanınırsan. Əslində bir fakt ürəyimcə oldu ki, Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin məzunları kimi də burada oturmuşuq. Düzdür, mən bir qədər daha sonra bitirmişəm, amma yəni, məhz həmin universitetdə təhsil aldıqdan sonra hərbi xidməti başa vurdum və Güldəstə xanım ki, mən də müsabiqədən keçmişəm. İdman TV-yə şərhçi və aparıcı müsabiqəsi var idi və biz də çox ciddi bir məsuliyyət qarşısındaydıq. Çünki qarşımızda Aydın Əliyev, Siyavuş Əliyev, Kirət Adı Gözəlov kimi çox təcrübəli şəxslər var idi və 4 mərhələdən keçərək artıq işə qəbul oldum. Amma Güldəstə xanımdan fərqli olaraq mənim seçim imkanım olmadı ki, mən efirə çıxım yoxsa çıxmayım. Yəni bunu fikirləşməyə vaxtım olmadı. Çünki 2013-cü il yanvarın 11-də işə qəbul oldum və yanvarın 12-sində ilk dəfə futbol şərh elədim. 17 xəbərlərə ilk olaraq efirə çıxdım və yanvar ayının 21-i idi, səhv etmirəmsə, artıq ASTV-nin xəbərlər buraxılışında idman aparıcısı kimi çıxmışam. Yəni, 10 gün ərzində tamamilə həyatım dəyişdi. Əslində, həmin vaxt mənə etibar göstərilər, buna görə də minnətdaram və öz müəllimlərimə. Və müəllimlərdən danışırıqsa, sözsüz ki, mən rəhmətli Rafiq Hüseynovu xüsusilə qeyd etməliyəm. Çünki məhz aparıcılığın sirlərindən Rafiq Hüseynovu yanında öyrənmişəm və bununla fəxr edirəm. Mən düşünürəm ki, bu mənim üçün əsas bir vizit kartıdır. Hər yerdə də fəxrlə deyirəm. Yəni, söhbət açılanda da açılmayanda da bunu mütləq qeyd etməyə xoşlayıram. Atama gəlincə, bəli, mən jurnalist sayəsində böyümüşəm. Mənim anam da Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin məzunudur. Amma arzum heç vaxt jurnalist olmaq olmayıb. Yəni, mən 7 il futbolla məşğul olmuşam. Daha sonra təhsilə görə futbolu yarımçıq qoymağa məcbur oldum. Yəni, bugün də peşmanam buna əslində. Amma daha sonra ikisini birləşdirib ortaya nə çıxarmaq olardı və futbol şərhçisi kimi həm jurnalistika, həm də futbolu birləşdirib, yəni, bunu əmələ gətirə bildim. Amma daha sonra vaxt keçdikcə artıq anlamağa başlayır ki, insan müxtəlif sahələrə müraciət etmək lazımdır. Yəni, tək idman aparıcısı kimi yox. Mən sizinlə də birlikdə çalışmışam, sizin rəhbərliyiniz altında səhərdə yəni efirə çıxanda bir risk o qədər dürəyincə deyildi. Mənə uyğun format deyildi, amma hal-hazırda yəni bunun effektini, bunun faydasını çox görürəm ki, məsələn, belə sərbəst formatda verilişlər aparmaq bir jurnalist kimi insanın puxtələşməyinə çox yardım edir. Əslində sənin futboldan, idmandan, belə deyək də, bir qədər bizim sahəyə istiqamətləndirmək bizim üçün heç də asan olmadı. Çünki Turalın xəstələnib işə növbəti gün gələ bilməyəcəyi yalançı xəstəlikdən söhbət gedir. Bu, bir də Səxanlı müəllimin bunun şahidiyik. Amma bəhanələr olurdu. Hətta bununla bağlı müəyyən belə deyək. Amma səhər tezən Nəcbə xanım zəng vuranda ki, dur gəl efir başlayır. Yəni, ondan artıq yox deyə bilməz. Məcbur xəstə də olsam gəlməliydi. Amma hər bir halda bu ümumi işin xeyri nə idi, Tural? Əlbəttə. Yəni, sən ancaq idman aparıcısı kimi, futbol şərhçisi kimi qalmadın. Yəni, düzdür, bu özü də çox gözəl və ixtisaslaşmış bir sahədir. Amma zaman sübut elədi ki, bir idman jurnalisti olaraq sən, deyək ki, cəmiyyətdən gələn o sosial sifariş var, ictimai-siyasi vəziyyət var. Bax, bugün bir müddət öncə, bəli, tələbat var. Bu sifarişdir, tələbatdır. Sən bu tələbatın axarına düşdün və eyni zamanda öz xahişinlə cəbhə xəttinə getdin. Cəbhə xəttindən etdiyin canlı bağlantılar bizim gözümüzün qabağındadır. Tural səhvimizə ailənin yeganə evladıdır və öz xahişi ilə gedib ora. Əlbəttə ki, bu sənin jurnalistikaya, televiziya olan hörmətindən, sevgindən, öncə vətənə olan sevgindən irəli gəlirdi ki. Əslində, Nəcibə xanım, burada
bu məsələni bir yəni bizim Güldəstə xanımla həmin bax səni müəyyən qədər sıxmağımızın və tələb etməyimizin ki yox səhərin bəli aparıcı kimi aparıcısı kimi də sən özünü sınamalısan və bu da səndə mütləq alınmalıdır. Deməli bizim də müəyyən qədər xidmətlərimiz var. Əlbəttə ki bax o cəbhə bölgəsinə yollamaqla bağlı ümumiyyətlə bunu o qədər də qabartmağı xoşlamıram amma yəni vətənə sevgidən danışırsa düşünürəm ki bu ailə tərbiyəsinə irəli gəlir çünki mənim atamda hərbi jurnalist kimi 1-ci Qarabağ müharibəsi dövründə əvvəldən sona qədər məhz Azərbaycan televiziyası üçün reportajlar hazırlayıb, o vaxt canlı bağlantılar mümkün olmurdu məlum texniki səbəblərə görə. Amma əsas Tovuz hadisələrində belə bir hadisə baş vermişdi. Yəni, necə deyim, bir mənəvi borc olur, insan anlayır ki, öz işimlə bağlı necə faydalı ola bilərəm, necə yardım edə bilərəm, mən düşünürəm ki, bunu hər kəs etməlidir. Doğrudur, qeyd edirlər ki, jurnalist kimi informasiya müharibəsində tövbə verir, amma bu bizim döyüşçülərimizlə, şəhidlərimizin əməyi ilə, qazilərimizin əməyi ilə ümumiyyətlə müqayisə olunan bir şey deyil. Amma mən düşünürəm ki, hər bir şəxs işlədiyi sahəyə uyğun olaraq, necə ki, vətən müharibəsi dövründə bütün Azərbaycanlılar birləşmişdi, öz tövbəsini verməyə çalışdı və bu heç kim üçün bir müsbət cəhət deyil. Bu, əslində, hər kəsin bir mənəvi borcudur və bu belə də olmalıdır. Bəli. Çox sağ ol ki, bax, bizim Azərbaycan televiziyasının gəncləri bu düşüncənin, bu təfəkkürün sahibidirlər. Təşəkkür edirik sizə. Deməli, sizə qoyulan zəhmətimiz hədər yetməyib, Tural. Bu da Nəcibə xanım, bu görüntülərdə də üzr istəyirəm sözünüzü kəsirəm. Bu, qələbə günü olan görüntülər idi və xatırlayıram ki, xəbərlərdə düşünürəm ki, Azərbaycan bayrağı ilə məhz studiyadan sağollaşmaq sadəcə istəyirəm, haradasa ürəyimizdən gələn bir hadisə idi. Burada ümumiyyətlə, rəhbərliyə təşəkkürümü bildirəm ki, buna icazə vermişdir. Çox eksprompt olmuşdur studiyada canlı efir vaxtı. Bununla sağollaşmaq bir qədər düşünürəm ki, maraqlı alınmışdı. Bu, həmin qələbə günündür. Bəli, bəli, mən xatırlayıram. Maraqlıydı, həyəcanlıydı. Biz zəmanə verilişindən danışdıq. Bu verilişin bugün Azərbaycan teleməkanında öz yeri, öz çəkisi var, mən düşünürəm. Və mən istərdim ki, bax, bu verilişin ortaya ərsəyə gəlməsi ilə bağlı müəyyən qədər məlumat verəsiniz. Necə oldu, yarandı bu ideya, necə, hardan doğdu? Zəmanə əslində son 120 illik tarixə bir retrospektiv bir baxışdır. Biz bu verilişi hazırlayanda çalışmışıq ki, bu baxışımız ənənəvi baxış olmasın. Çünki mən özüm ənənəçiliyin əleyhinəyəm. Mən düşünürəm ki, hər bir yaradıcı insanın istənilən hadisəyə, tarixi hadisəyə, yaşananlara, baş verənlərə öz yanaşması olmalıdır. Və bu hadisələri öz təfəkkürünün süzgəcindən, belə deyək də, süzgəcindən keçirib tamaşaçıya təqdim eləməlidir. Zəmanə də buna bir cəhddir. Bilirik ki, tarixi şəxsiyyətlər yaradır, səlnaməçilər də onu yazırlar. Biz səlnaməçi deyilik, belə bir iddiamız yoxdur. Biz sadəcə tarixi ələkdən keçiririk, tamaşaçının yaddaşını təzələməyə çalışırıq. Yunan filosofu Heraklitin bir sözü var, deyir, axan çaya iki dəfə girmək olmaz. Nə deməkdir, nə demək istəyir? Demək istəyir ki, hər bir şey hərəkətdədir kainatda. Pis qanqanlar da bu sübut edilir. Yəni, fasilə yoxdur, hər bir şey. Tarix də belədir, dövr də, zaman da belədir, yaş da belədir. Bir yaşı iki dəfə yaşaya bilmirsən, bir dövrü, bir zamanı iki dəfə yaşaya bilmirsən. Bizim məramımız, məqsədimiz Azərbaycan tamaşaçısına doğma olan və yad olan o tarixi bir daha xatırlatmaq, özünü o tarixin bir parçası kimi hiss elətdirmək cəhdidir. Və mən istəyirəm, biraz da ondan danışdım ki, hər bir verilişin bir komanda şəklində işləyirsən və bu komandaya daxil olan, bu heyətə daxil olan hər bir kəsin, istər ssenari müəllifi, istər rejissor, istər operator, hər kəsin işlədiyin mövzuya, İndi bizim nümunəmizdə konkret tarixi, tarixi hadisələrə, tarixə münasibətdir. Öz münasibəti, öz yanaşması olmalıdır. Biz bəzən mübahisələrimiz olur ki, hansı hadisəni hansı rakursdan versək daha yaxşı olar, hansı hadisəyə toxunsaq, hansını toxunmasaq daha yaxşı olar. Çoxlu mübahisələrimiz olur, amma təbii ki, sonda bir konsensusa gəlirik. Çünki verilişin uğur qazanması yarı-yarıya senarinin və görüntünün boynuna düşür, yəni onların çiynindədir. Onlar olmasa, mən o uğuru tək başıma qazana bilmərəm, ona görə də onlara da təşəkkür edirəm. Bəli, televiziya ilk növbədə kollektiv işdir, kollektiv bir sənətdir. Qayıdırıq bugünə. Azərbaycan televiziyası, bayaq mən digər qonaqlarımıza da verdim bu sualı.
zaman ümumiyyətlə söyləyirlər ki, insanlardan bir addım öndə gedir. Bax, bugün bu dəyişmək, bu sürət, bu ritim Azərbaycan televiziyasının işində, məxsusi sizin işinizdə necə görünür? Deməli, ona əla qeyd etdiniz ki, dövr sürətlə inkişaf edir və son vaxtlar belə bir fikir vurğulayırlar ki, artıq televiziya dövrünün sonu gəlib çatır. Əsas, yəni bu fikri çox aktual şəkildə qeyd edirlər, amma mən qəti bu fikirlə razı deyiləm, çünki televiziya ayrıca bir mədəniyyət sahəsidir. Yəni, necə ki, məsələn, digər ölkələrdə qəzet oxuma mədəniyyəti həmişə ən yüksək səviyyədə olub, yəni əlbəttə ki, bu bütün ölkələrə aid deyil. Kitab oxumaq olsun, o, elektron kitablar çıxsa da sırf o kitabın iyinə görə onu həsrətlə oxuyanlar və həmin o həyəcanı yaşayanlar hələ də qalıb. Mən düşünürəm ki, televiziya özü də bir mədəniyyətin bir sahəsidir, ümumilikdə bu bir sektor olaraq. İnkişafa gəlincə Azərbaycan televiziyası son dövrlərdə həqiqətən də ölkədə ən öncüllərdən biri olduğunu sübut etdi. Yəni, biz reytinglər barədə də danışsaq, hər kəs Azərbaycan televiziyasından danışır hal-hazırda. Tamamilə ənənəni saxlamaqla əlbəttə ki, bəli, üzərində yeniliyin televiziyasının əsas üstünlüyü bir məktəb rolunu oynamasıdır. Və hər zamanda bu belə olacaq. Çünki sırf bizim istiqamət var ki, Azərbaycan televiziyasında yetişən, burada puxtələşən jurnalistlərin bir istiqaməti var ki, bu mütəxəssislər tərəfindən də hər zaman ən doğru yol kimi qiymətləndirilir. Ən sevindirici məqam budur ki, bu yol hələ də davam edir. Çünki Azərbaycan televiziyasının nəzdində akademiya fəaliyyət göstərir və orada da yeni nəsil yetişir və onlar da daha təcrübələrdən öyrənə-öyrənə məhz bu istiqaməti tuturlar. Mən düşünürəm ki, bu dəyişikliklər Azərbaycan televiziyasına ən yaxşı mənada özünü göstərəcək və hələ bunun davamı var. Mən düşünürəm ki, bir qədər vaxt lazımdır. Bir neçə müddət sonra həmin o dəyişiklikləri tam komplektləşdirilmiş şəkildə həm Azərbaycan televiziyasını, həm Mədəniyyət TV-ni, həm də İdman TV-də olan dəyişiklikləri hər kəs görəcək və əlbəttə biz burada çalışan biri kimi çox gözəl bilirik ki, rəhbərlik tərəfindən də bu yöndə çox ciddi işlər görülür və lazım olan məqsədə, lazımı vaxtda əlbəttə ki, bütün kolleksiyon deməyə sayəsində çatılacaq. Əslində 65 il, biz tarixdən danışdıq da bayaq, əslində 65 il tarix üçün çox kiçik bir müddətdir. 65 il nədir ki? Amma görün televiziyamız haradan hara gəlib bu 65 ildə. Bugün biz onu görürük, biz onu yaşayırıq. Yeni müasir studiyalar, yeni müasir avadanlıqlar, bəli, bütün imkanlar var gənc nəslin və görürəm ki, nə qədər gənclər gəlir televiziyaya. Onların daha inkişaf eləməsi üçün, perspektivləri üçün daha böyük imkanlar var. Və Azərbaycan televiziyası biz həmişə uzun illər arzulamışıq ki, o gün olsun ki, biz qələbə xəbərini eşidək televiziyadan görürsünüz. Məhz bizim arzumuz Çin oldu. Qarabağın azad olunması xəbərini də bütün Azərbaycana, bütün dünyaya ilk dəfə Azərbaycan televiziyası çatdırdı. Bəli. Bu şərəfli missiya da Azərbaycan televiziyasının üzərinə düşdü. Azərbaycan televiziyası bax, tarixin bu dönəmində də birinci olduğunu bir daha sübut etdi. Bəli, bəli. Çünki bütün tamaşaçılar, hamının nəzərləri Azərbaycan televiziyasına dikilirdi və Azərbaycan televiziyasından gözləyirdilər bu xəbərləri. Siz aparıcılar, gənc aparıcılardan gözləyirdilər və bu bizim üçün çox xoşdur əlbəttə ki. Məcbuxan, sözünüzü də kəsirəm. Qələbə xəbərindən danışdı Gülləsə xanım. Məsələn, aparıcılar arasında xoş mənada bir rəqabət var idi. Görəsən, haranın azad olunmasını kim qeyd eləyəcək? Məsələn, Füzuli mənim qismətimə düşmüşdü. Füzulinin işğaldan azad olması. Biz bilirik ki, məhz Füzuli işğaldan azad olunan gündən bir qədər əvvəl Gəncədə növbəti terror törədilmişdi və cənab prezidentin müraciəti ilə xalqda sanki ikinci nəfəs açıldı. Güləsə xanım şərəfli missiyadır. Mən düşünürəm ki, Azərbaycan televiziyası üçün qələbə xəbəri nə qədər şərəfli isə o cənab prezidentin çıxışları, xalqa müraciəti, yəni insanları qələbəyə kökləməyi həmin səviyyədə çox şərəfli bir missiyadır və bir aparıcı kimi efirdə ASTV xəbərin xüsusi buraxılışını təqdim edirik. Bir qədər sonra cənab prezident İlham Əliyev xalqa müraciət edəcək. Yəni, bu cümlədə o qədər həyəcan, o qədər sevinç, qələbə hissi və gözlənti var idi ki, yəni bu heç nə ilə müqayisə oluna bilməz. Və uzun illər sonra müəyyən bir yaşa çatanda Tural öz sənət bioqrafiyasında yazacaq ki, filan xəbəri, filan qələbə xəbərini məsmən çatdırmışam. Bəli, çox gözəl bir Bugün 65 yaşını qeyd elədiyimiz televiziyanın 10 İli də mədəniyyət televiziyasının payına düşür. Sizin verilişiniz, mənim verilişimin getdiyi mədəniyyət kanalına. Mən mədəniyyət kanalında işləyən bütün həmkarlarımızı təbrik edirəm.
Biz deyirik 65 il çox qısa bir müddətdir. 10 il isə ümumiyyətlə çox balaca bir müddətdir. İnanıram ki, Mədəniyyət kanalı bugünkindən daha da inkişaf eləyəcək, daha gözəl proqramlar təqdim eləyəcək. Hal-hazırda bu istiqamətdə işlər də gedir. Biz bunu bilirik, yeni layihələr var. Elə o kanalda gedən başqa bir layihəmiz də var bizim, Danışan Məktublar. Bəli, Danışan Məktublar. O da çox maraqlı bir layihədir. O da zamanın tələbi idi. Bəli, bəli. Çünki məktublar da o epistolar janrında bir tarixdir. Bəli. Yəni antik dövrdən başlayır onun tarixi. Və sonraki dövrlərdə püxtələşib, dəyişilib, hətta epistolar ədəbiyyat var, epistolar roman janrı var. Hər məktub insanın səmimi hisslərini, duyğularını, heç kimə deyə bilmədiyi məlhəm hissləri özündə yaşadır. Hər bir məktub bir insanın taleyidir. Biz də o verilişdə çalışırıq ki, insanların düzdür, bir insanın taleyini bir verilişin çərçivəsinə sığdırmaq mümkün deyil. Amma həmin məqam Amma, var və həmin məqamda keçirilən bəli. Hisslər var, düşüncələr var. Bəli, çünki məktublar o səmimi hissləri özündə yaşatmaqla bəli. Yanaşı, həm də bir sosial yükü var, ictimai sosial yükü var, cəmiyyətə ötürdüyü bir mesaj var məktublarda. Bəlkə bir verilişin həcminə sığdırmaq mümkün deyil bir insanın hisslərini, həyəcanlarını. Amma bu da Leyla xanımın usta qələminin nəticəsində alınır. Leyla Qədirzadə senari müəllifidir. Orada da çox gözəl bir heyət işləyir. Rejissor Zaur Zeynalı çox əziyyət çəkirlər. Çox maraqlı bir layihədir. Həqiqətən də heyət də bir-birini elə bir sözdən başa düşürlər. Mənim üçün çox maraqlıdır orada da işləmək. Və o da Mədəniyyət kanalında efirə gedir. Güldəstə xanım bir televiziyaçı dəqiqliyi ilə artıq bildirmək istəyir ki, artıq verilişin sonuna gəlib çatırıq. O hissiyyat qısa lakonik. Buyur, Turab. Vaxt tez keçdi, həqiqətən də. Mən dəvət üçün təşəkkür edirəm. Əlbəttə ki, İdman TV-də fəaliyyətə başlasam da, daha sonra Azərbaycan televiziyası ilə bağlantı olsa da, Mədəniyyət TV hər zaman bizə yaxın doğma bir kanaldır və öz dəst xətti var, hər zaman bunu xüsusi qeyd edirik və öz publikası var. Mən həm Azərbaycan televiziyasına, həm İdman TV-yə, həm də Mədəniyyət TV-yə uğurlar arzulayıram və əminəm ki, növbəti il televiziya günündə daha yeni layihələrdən, yeni uğurlardan danışacaq. Bəli, təşəkkür edirəm. Minnətdaram. Çox sağ ol, Tural. Və Azərbaycan gəncliyini təmsil edirsən. Televiziyamızın, teleradiomuzun gəncliyini bugün təmsil edirsən bizim verilişimizdə. Bu yükün altına girdin və mənə elə gəl ki, verilişin sonuna yaxın deyə bilərik ki, bu yükü də çox şərəflə daşıyırsan. Təşəkkür edirəm, çox sağ ol. Əlbəttə ki, gördüyümüz bütün işlərsə xalqımız üçündür. Azərbaycan tamaşaçısı üçündür. Və bugün də, əziz tamaşaçılar, eyni zamanda sizin yubileyinizdir, sizin doğum gününüzdür, sizin ad gününüzdür. Ona görə də Azərbaycan televiziyasını sevən və bizim sevilən tamaşaçıları sonda bir daha təbrik edirik və əlbəttə ki, Azərbaycan televiziyasına baxın, biz sizin üçün çalışırıq, bayramınız mübarək, söyləyib tamaşaçılara və eyni zamanda bugünkü mənim müsahiblərimə təşəkkürümü bildirirəm, musiqi qonaqlarımıza təşəkkürümü bildirirəm, Cəfərlinski qrupuna və onun solisti Türkər xanım Məlikivaya və verilişimizin də son nöqtəsini elə onların ifası ilə qoyuram. Sağ olun, görüşənə dək. Bayramınız mübarək. Sülh olmasa, övladı vətən.
kalmıyor.